Hazırda cəbhə bölgəsində olan əsgərlərimizdən biri sevdiyi qızın anasına ürək sözlərini ünvanlayıb. Videoda igid əsgər bildirib ki, sevdiyi qızın anası qızını ona verməkdən dəfələrlə imtina edib və bundan bezən gənc hərbi xidmətdən dönəndən sonra qızı qaçırtmaq qərarına gəlib. Təbii ki, əsgərimizin bu videosuna ilk reaksiya müğənni Rəqsanə İsmailovadan gəlib. Hazırda Rusiyada yaşayan müğənni bildirib ki, əsgərimiz cəbhədən dönən kimi qıza elçi özü gedəcək və toyun bütün xərcini ödəməyə hazırdır.